Salam kızlar, kanalıma hoş gelmişsiniz. Bugün videonu günortadan sonra başlatmışam. İndi bağçanı suluyor yoldaşım, su gəlir. Burada yeni ağaclar əkdiribdi kızlar. Bu ağaclar alça ağaclarıdır. Bu kiçik olanlar, bunlar fındıqdır. Bu da buradan keçək baxaq. Aha. Bunları qaynana məkib qızlar. Lobyadır məncə. Səhv deyiləmsə lobyadır. Amma bu ləng hələ sulanmayıbdır. Deməli bu da sulanıb bu ləkdə. Ha, bu da sulanıb. Amma hələ ki bu lək sulanmayıbdır. Deməli burada da lobyadır. Burada da lobyadır. Başqa hər şeydə əkir. Yəqin yavaş-yavaş indən belə əkər. Böyük ehtimal ki. Bu da bizim bağçamızdır. Oradakılar da cəfərlər. Keçən ildən qalan. Keçən blokda yığdığım. Belə. Anar nə deyir Günel? Səsləri eşidirsiniz qızlar. Yenə. Baldızlar gəlib. Hələ baldızlar azmış kimi elti də gəlib. Bugün baldızlı eltili bir vlog olacaq inşallah. Hə, eltim gəlib. Qızlara da dedim siz də gəlin. Onlar da gəlibdilər. Aha. Bu da belə. İndi görək nə iş görürük. Hə qızlar. Deməli axşamdan belə yuxaları pişirdim, tort pişirmək istəyirdim. Amma heç cürə kremini alındıra bilmədim. Belə deyim, iki dəfə krem pişirdim, ikisində də zay oldu. Bilmirəm niyə. Biri qatlaşdırılmış südlə yağ, digər isə bu evdə pişirmə südlə elə bir krem hazırladım, olmadı. Üçüncünü eləmək istəyəndə kiçik gəlinimiz dedi ki, eləmə, mən hazırlayıram. Sağ olsun, pişirdi, göndərdi. Bax, bizlər belə gəlin baldızıq. Bir-birimizə nə lazım olsa, həmən o an hazırıq nələrsə eləməyə. O, bayaq dediyimdə yenə bir zarafatıydı. Bugün inşallah baldızlı, eltili bir vlog olacaq. Hə, gəlinimiz bunu pişirib göndərib qızlar mənə. Baxın, görün, çox gözəl kıvamında türklər demiş. Tam kıvamında olub. Çox gözəl. İndi bunu hazırlayaq, başlayaq. Hə, görək sonra nə edirik. Bugün baldızlarım, eltim də bizdədir qızlar. İnşallah baldızlı, eltili bir vlog olacaq bu vlog. Hə qızlar, bunu qoydum, bu soba listini ağzı üstə çevirdim. Bunu belə qoydum. İndi krem töküb arasını kremləyirəm. Görək necə olur. Deməli, bu resept qızlar bizim kiçik gəlin pişirir həmişə bu tortla və inanın ki, çox ləzzətli olur. Bax, hansısa deyək ki, ad gününə gedirik, ya məclisə gedirik, orada başqa neçə dənə tort olsa da, bu tort olsa sırf hamı bu tortdan yemək istəyir. O qədər dadlı ləzzətli olur, amma indi mən pişirmişəm də görək necə olur. Yəni, nə olsa, görsünüz, məndə yalan yoxdur. Nə olsa düzünü deyirəm. Məsələn, iki kremi zay elədim, onu dedim sizə. İnşallah, dadı da necə olsa, onu da yenə açıq şəkildə deyirəm sizə. Amma bu krem həqiqətən çox gözəl olubdur. Sağ olsun, əllərinə sağlıq gəlinizin. Hə, indi tökək. İkinci yuxamızdır qızlar. Düzdür, biraz qırılıb ortasından, amma onsuz da ki bu yumuşalır, yapışır bir-birinə. Bu sonra bilinmir qırıq olduğu. Və bu qaydada indi arasını kremləyib, sonra digər yuxaları da beləcə davam
eləyəcəyim. Hə qızlar, deməli yuxalarımızın hamısını qoydum, arasını bir-bir kremlədim. Bu qədər oxaq düzəltmişəm. Hə indi bunu üstünə səpirəm yavaş-yavaş. Hə qızlar, tortumun biraz üstünü oxaqladım. Gözlədim ki, yumuşalsın kənarları. Sonra kəsim. Təzə kremliyən vaxtı kəsməyə düzü ürək eləmədim. Sonra kəsdim kənarlarını. Çıxan qalıqlar da bunlardır. Bu da oxağımdan qalan bir hissədir. Və tortum belə düzdür. Yumrusunu tam yaxşı kəsə bilməmişəm qızlar. Yəni məndə estetik yoxdur. Neyniyim? Yoxdur da Allaha şükür savadım var, biliyim var. Amma nələrəsə estetik, əl qabiliyyətim yoxdur qızlar. Özümdən asılı deyil. Heç nə bacara bilmirəm o baxımdan. Aha, bu belə kəsdim və kənarlarına da oxaq vurmuşam. Oxaqladım belə və bundan dadına baxdım, həqiqətən çox gözəl idi, kremi çox gözəl dadır. Sağ olsun bir daha gəlinimiz, əllərinə sağlıq, təşəkkür edirəm buradan da ona. Hə, indi bunu da biraz belə gözlədəcəm qızlar, belə bu qabda, bu soba listinin arxasında belə dursun, yumuşalsın, bundan sonra götürüb tort qabına qoyaram. İsti yeməyimiz. Kəlapır pişir qızlar, artıq az qalıbdır, qaynanan pişirik bunu. Biz kəlapır deyirik, bilmirəm, başqa yerdə bəlkə boğama deyirlər, başqa nə deyirlər onu bilmirəm. Amma biz buna kəlapır deyirik. Qaynayır, sonra da soğan əlavə edirik. Öz yağında, öz suyunda, aşağı xodda asta-asta qaynayır və çox gözəl, dadlı bir yemək olur. Bu da doğamız. Doğa yox. Bu da doğğamız. Təzə qanunlara görə doğğa yazıb doğğa da deməlisən. Güya ki, elə hamısını tələf üzrə deyil. Deməli, ətləri indi bölürlər. İşə taxacaqlar.
Qızlar böyük baldızın göğərtini hazırlayır. Soğan və keşnişdir. Sonra da aha, deyir tərxun da var. Səsini niyə çıxartmırsan? Kəsərəm burasını. Səsini niyə çıxartmırsan? Nə olasın ki? Sonra tərxun da var burada. Hani tərxun? Tərxunu yumuyursan. Hə. Aha, deməli tərxun da. Sonra da xiyar pomidor salatı edəcək. Çoban salatı eləyirsən. Hə, sonra da çoban salatı. Belə. Ətlər burada hazırdır şişdə. Gediblər ocağı yandırmağa. Biz də burada bunları hazır eləyəndən sonra süfrəni düzəldərik inşallah. Belə. Hə, qızlar, indi tortumuzu bu qaba yerləşdirmək istəyirəm. Görək qırılmadan götürə bilərəm mi? Yumuşalıb artıq. Yumuşaq olubdur. Təhər ki, kiçik baldızımın da köməyi ilə tortu artıq qoydum bu qaba. Kebab üçün baldızım soğan doğradı. İndi də kəkotu ovur əlində. Bunu da hazır eləyək. Bişəndə kebabı bunun içinə tökmək üçün. Sağ olsunlar. Baldızların fəaliyyətdədir. Böyük baldız çörək pişirir. Balaca baldız başqa bir iş görür. Qaynanam xəmir yoğurmuşdu. İndi baldızım onu pişirir. Qızlar, kömür yandı, köz oldu. İndi ətləri düzürük. Kürəkənlər bişirir kebabı. Biz də evin qızının həyat yoldaşına kürəkən deyilir. Siz yazın görək qızlar, sizin bölgələrdə nə deyirlər? Uşaqlar qazan üstdən yeyir. Bu da kartoflar. Bu quyruqları indi qoyduz. Elə olan kartof buydu. Deməli qızlar, yeməyimizi yedik hamımız. İndi çay içəsiyik. Tortumuzu kəsmək istəyəndə Müjgən tort pişəndən kirimədi ki, mama mənim ad günümdür, ad günümdür. Dedi ki, hə, indi şam da almamışıq, məcburən bu şamdan yandırırıq. Oxuyun, oxuyun. Sən də Mən
Abası Müjgənə hədiyə alıbdı. Açaq Müjgən hədiyəni. Aç görək. Gözdə. Açaq Müjgən. Aç baxaq. Ay, nə gözəldi ay Müjgən. Nə gözəldi. Yuxusu gəlir Müjgənin. Sağ ol denən abıya. Sağ ol denən. Hə. Sağ ol abası, payın çox olsun. Abası alıb Müjgənə. Belədir. Ağ kofta nə qəşək dura bilə. Buraları da ağdır. Hə, ağ, qara da gedər, amma mən cağından daha qəşmək olar yəqin ki. Hə, heç nə, indi gecdir. Sabahları geyinərik, baxar, olar elə üstündə. İndi olar, hə. Öp babanı.